Assalamu alaikum aziz ve değerli izleyiciler. Bizim Attar Galeri'de hal hazırda bir avtoboy müştərimiz için mal yığırıq Allah'ın izniyle. Çok keyfiyyətli, çok möhtəşəm ətirlərimiz var Allah'ın izniyle. Bizim ətirlər İspanya'dan, İsveçrə'dən, Türkiye'den ve İngiltere'den ve başka Avropa ölkələrindən gəlir inşallah. Bizim ətirlərimizin keyfiyyəti çox superdir, çox möhtəşəmdir. Və qalıcılığı dəhşətli dərəcədə çoxdur, Allah'a həmd olsun. Əgər siz də topdandan ətir istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bizim hal-hazırda Attar Galeri'də toptanlan müştərilər üçün 20% endirim var inşallah. Yağ ətirlər üçün. Pərakəndə müştərilər üçün isə 30% endirim var. Buyurun, bu endirimdən yararlanın inşallah. Thank you.